Deməli, bu şəkildə AB və CD kəsəni verilib. Bu ə, kəsişmə nöqtəsi K çevrənin daxilində istənilən nöqtə ola bilər, fərqi yoxdur. Baxın, bu ə, kəsişmə nöqtəsindən kimi olan parça ilə, yəni bu AB vetərinin A, A vurul burax B-sini bərabərdir CD kəsəninin. Yenə yəni baxın, bu bu hissə vurax bu hissəyə bərabərdir. Asan düsturdur, əzbərlənməsi asandır, yəni. Keçdik ə, çevrə daxilində və çevrə xaricinə 4bucaq çevrənin xaricinə və daxilinə çəkilmiş 4bucaqlardan danışacağıq. Deməli uşaqlar bu çevrədə bunun xaricinə çevrə çəkilibsə, xaricinə çəkilibsə uşaqlar. Yaxşı ə, qarşı tərəflərin cəmi bir-birinə bərabərdir. Yəni 4bucaqlının qarşı tərəflərinin cəmi bir-birinə bərabərdir. AC açğəsi bərabərdir digər qarşı tərəflər hansıdır? B ilə D. Aydın oldu? Deməli nə dedim? Çevrənin xaricinə dörd bucaqlı çəkilibsə bu münasibət doğrudur. Daxilinə çəkilibsə isə, daxilinə çəkilibsə deməli çevrənin bu çevrədir. Düzdürmü? Daxilinə dörd bucaqlı çəkilib. Bu zaman qarışıq bucaqların cəmi 180 verməlidir bizə. Yəni baxın bu B üstəgəlinin D-nin cəmi ən 180 eləməlidir. A + C-nin cəmi 180 eləməlidir. Keçdik 30-cu slayda, bitiririk uşaqlar. Çevrə uzunluğu, çevrə gövsü. Deməli məşhur pi ədədi. Nədir bu pi ədədi uşaqlar? Alimin birini eləyir. Götürür bütün çevrələrin uzunluğunu ölçür. Yəni balaca ip götürür, belə qoyur, böyük ip götürür, belə qoyur. Sonra hamısını onun diametrinə bölür diametrinə bölür. Yəni uzunluğunu tapır, yəni çevrə uzunluğunu da tapmağın var düzdür? İp xəttkeşin üzünün üstünə qoyur, ölçürdəm, məsəl edirəm. Sonra onun diametrini bölür. Görür ki, hər dəfə eynidə alır. İstəy bağlıca çevrə olsun, onun diametrinə böləndə pi alır. İstəy çox böyük çevrə götürür, onun diametrininə bölür, yenə pi alır. Deyir, nədir bu pi? O pi, o pi-dir. Yəni istəndən çevrənin uzunluğunun onun diametrinə nisbəti. Sabit olub pi ədədi ilə işarə olunur və ha uzunluğu oxtu diametrdə bölüb 300 tam 114 təqribidir çünki bu davam eləyir bu pi ədədi adlanır. Çevrənin uzunluğu bilirik əzbər biliyimiz düstur l = 2 pi r və yaxud da 2 r d elədiy üçün pi d deyə də bilərsiniz sadəcə olaraq. 32-yə gəldik radian və dərəcə. Mərkəzi bucağın çökəndiyi qövsin uzunluğu çevrənin radiusuna bərabər olarsa belə mərkəzi bucaq 1 radian adlanır. Nə demək istəyir uşaqlar? Baxın bu radiusdur bu radiusdur. Elə bir ki, uşaqlar, bu məsələn bax bu, bu çəhrənin bu hissəsini elə bir ki, uzunluğu, yəni ip, əyridir, düzdür, amma bir uzunluğu var da, yəni dedim o ipi götürüb xatkeşin üstünə qoysam, bir uzunluq olacaq. Bax o r-ə bərabər olarsa, yəni üç tərəfi də r olarsa. Təbii ki, bu üçbucaq deyil. Aydın oldu niyə? Çünki əyridir bu. Baxın, bu bu bucaq, bu bucaq o zaman bir radian adlanır. Təqribi 57 dərəcəyə uyğun gəlir. Təqribi 57 dərəcəyə uyğun gəlir. Başqa nə deyə bilərik bu haqqda? deməli bunun deməli baxın, baxın yazmışam 1 radian bərabər təqrib 57 dərəcə. P də bərabərdir 3.14 radian. Burdakı radyanın yerinə 57 yazırsınız. Təqribi elə ki bu 180 dərəcəyə yaxın bir ət qiymət eləyir. Aydın oldu? Yəni bizim P-miz təqribi 180 dərəcəyə bərabərdir. P uşaqlar, P təqribi 180 dərəcəyə bərabərdir dediyim. Yəni siz hər zaman qarışdırırsınız. P dərəcə demək uzunluqdurmu? Yalnızı saxlayın. P sadəcə 180 dərəcəyə uyğun gəlir. Aydın oldu? Məsələn, bucaq dərəcə ölçsə P ilə veriləndə, deyirik o radianla verilib. Məsələn, indi burada danışacağıq. Baxın, məsələn, bu radianla verilmiş hallardır bucaqlarım. Aydın oldu? Bu radianla verilmiş hallardır. Məsələn, P/6 Yəni pi-ni gördüyünüz zaman yerinə 180 yaza bilərsiniz. Amma pi 180 dərəcəyə bərabər demək deyil. Aydın oldu? Çevirmək üçün yaza bilərsiniz dərəcəyə. Bir də bu, bu qaydadan istifadə eləyin, çox yaxşıdır. Mən dedim, nə dedim sizə? Dedim ki, pi ilə verilsə, radianla verilir deməkdir. Dərəcə ölçüsü pi ilə verilsə, radianla verilir deməkdir. Radian bölünsün pi yazın. Dərəcə ilə ə verilirsə işin dərəcəni bilirik də 107 dərəcə bölünsün 180 yazın. Burdan istədiyiniz halda radyana çevirə bilərsiniz tənasüblə. İstədiyiniz halda dərəcəyə çevirə bilərsiniz tənasüblə. Yəni məsələn burdan radyanı necə tapa bilərik uşaqlar? Radyanı necə tapaq? Radyan bərabərdir dərəcə vur pi. Düzdür? Bizə verilən dərəcəni vurasız piyə, böləsiz 180. Ay nə oldu? İndi məsələn dərəcəni tapmaq istəyirsiniz. Dərəcəni radyana çevirmək üçün belə deyirlər də. Lineyası uşaqlar radianı vur absiz 180-ə sizə verilən radianı işarə radian veribsə. Radi yani verilərsiz 180 vur absiz 180-nı 180-ə 180, böləsiz piyə. Tələsirəm biraz. E, bu şəkildə, yəni bu bir dənə bunu yadda saxlasaz, tənasübü daha e, radian dərəcəyə, dərəcəyə radianan keçirəm. İki düstur əzbərləmək sorunda qalmazsınız. Belə. Burada da dediyim kimi, bunları əzbərləməyin asan yolu pi-nin yerinə 180 qoyun. Vəssalam pi yəni yığını üçəsən 180 qonda 180/6 30 eləyəcək 180/4 45 eləyəcək 180/3 60 eləyəcək belə qutarıırıq son səhifədə çevrənin qövslə uzunluğunun tapılması uşaqlar bunu üstünə xətt çəkirəm lazım deyil niyə lazım bil bunu mən isə öz üsullamla öyrədəcəm öz üsulum deyil yani bu daha asan üsuldur deyə də belə məsələn bu qövslə uzunluğunu istəyir sizdən burada da düsturlar falan verib lazım deyil bu düsturlar siz həmişə tənasüblə öyrənin deyindir ki 360 dərəcə tamamını da çevirənim. O nəyə uyğun gəlir? 2πr-ə. Düzdürmü? Üm müzumuz 2πr olduğunu bilirik də. İndi sizə verir tutaq ki 30 dərəcə. Deyir 30 dərəcəyə uyğun gələn qövslə uzunluğunu tapın. Sən də deyirsən ki, əgər 360 dərəcəyə bu qövsl, yəni böyük, yəni çevrənin özü tamamı da bir qövsdür, da? bu hamısı 360-a uyğun gəlirsə, 30 dərəcədə x uyğun gəlir. Ondan sonra tənasüblə tapırsınız. Aydın oldu? İndi burada sizə 30 dərəcəni istəyib pi bölü 6 şəklində versin. Nə fərqi var? Aydın oldu? Nə deyirəm? Yəni ona sizə necə verməyinin önəm yoxdur. 30 dərəcə verəndə 30 dərəcə qoyun. pi bölü 6 verəndə istəyirsiniz dərəcəyə çevirin, çevirin qoyun, istəyirsiniz çevirməyin, qoyun, fərqi yoxdur. Belə dərsə yiyə yanaşdı uşaqlar. İnşallah sizə çəvrə haqqında hər şeyi başa sala bildim. Nəyə başa düşmədiyisə, gəl yəsarın 10 saniyə bir də qulaq asın. Mən video uzun olmasın deyə təkrarlara çox yer vermədim. Təkrarlamadım, yəni bir, bir dəfə dediyim şeyi məlumatı. Belə. E, videonu bəyəndisə, faydalıdsa, kanal abunə olmağı, dostlarınıza tövsiyə etməyi, şərh yazmağı, bəyənməyi unutmayın. Sağ olun.